2006-cı ilin 1 yanvarından etibarən əstaminətli ailələri, yəni orta aylıq gəliri onlardan asılı olmayan səbəblərdən hər bir ailə üzvü üçün ehtiyac meyarı məcmusundan aşağı olan ailələrə ünvanlı dövlət sosial yardımın təyinatına başlanıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə hazırda 70 mindən çox əstaminətli ailə ünvanlı dövlət sosial yardımı ilə əhatə olunub. Həmin ailə üzvlərin sayı 300 min nəfərə çatır. Bir ailəyə orta aylıq məbləğ 240 manata yaxındır. Müqayisə üçün deyək ki, bir ailəyə orta aylıq məbləğ 2018-ci ildə 174.6 manat olub. Əlavə olaraq bildirək ki, bu yardım alan ailələrdə bir olan yaşa qədər uşağa görə əlavə 55 manat aylıq müavinət verilir. Qeyd edək ki, üzvü üçün müraciət elektron formada aparılır. Vətəndaşlar təmsil etdikləri ailənin ünvanlı dövlət sosial yardım almaq hüququna baxılması üçün internet əlaqəsi olan istənilən yerdə müraciət etmək imkanına malikdir. Vətəndaşların e-sistemə daxil etdikləri məlumatların təhlili, qərar qəbul edilməsi prosesi sistem tərəfindən avtomatik olaraq yerinə yetirilir. Bu, məhz sosial yardım sistemində şəffaflığın, ünvanlığın və operativliyin təmin olunmasının göstəricisidir. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov yol polisində geniş islahatları başlayıb və proses davam edir. Nazirin əmri ilə Baş Dövlət Yol Polisi İdarəsinin yol polis patrolu alayının tağım komandirlərinin yeri dəyişdirilib. Başqa təyinatlarda var. Məlumata görə alayın 10-cu tağımın komandiri Mayar Qulu Quliyev imişli qeydiyyat imtihan və texniki baxış şöbəsinin rəisi təyin edilib. Şəmkir postunun komandiri Mayor Aqil Məmmədov 9-cu tağımın komandiri vəzifəsindən azad olunaraq Qaradağ postunun 6-cı tağımın komandiri təyin edilib. Qaradağ postunun komandiri Mayor Vüqar Əskərov bu vəzifədən azad edilərək Saray postunun 1-ci tağımın komandiri təyin edilib. 1-ci tağımın komandiri Mayor Ürfət Şüşürov 7-ci tağımın Nəvai postunun komandiri təyin edilib. Nəvai postunun komandiri Mayor Vüqar Kərimli isə Salyan postunun 10-cu tağımın komandiri təyin olunub. İsmaili postunun 4-cü tağımın komandiri Mayor Ağasəlim Nağıyev təqaüdə göndərilib. Onun yerinə Qəbələ rayon Dövlət Yol Polisinin rəisi Yusif Səlimov təyin edilib. Şəmkir postunun komandiri vəzifəsinə 9-cu tağımın baş inspektoru Elnur Zeynalov təyin edilib. Nazirin daha bir əmri ilə Mayor Şahmar Süleymanov Sabirabad postunun komandiri vəzifəsindən azad edilərək 3-cü tağımın Müşvik postunun komandiri təyin edilib. Həyat mübarizədir, siyasət mübarizədir, dövlət maraqlarının müdafiə edilməsi mübarizədir. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi mübarizədir. Bunu Milli Məclisin deputatı Adil Mirzəzadə qeyd edib. Ermənistanın baş naziri Nikol Paşinyanı səsləndirdiyi Qarabağ Ermənistandır. Nöqtə sözlərini cavab olaraq Prezident İlham Əliyevin Qarabağ əzəli Azərbaycan torpağıdır işarəsi sözlərinə münasibət bildirən deputat qeyd edib ki, Azərbaycan müstəqilliyin qorunması, ərazi bütövlüyünün bərpa edilməsi uğrunda mübarizəsini heç zaman zəiflətməyəcək. Dövlətimiz və xalqımız lideri Prezident İlham Əliyevin dili ilə bütün dünyaya bir daha elan etdi. Qarabağ tarixə əzəli Azərbaycan torpağıdır. Beləliklə, Qarabağ Azərbaycandır və nida işarəsi. Azərbaycan Vəkillər Kollegiyasının üzvü dünyasını dəyişib. Kollegiyadan verilən məlumata görə Sumqayı şəhər bir saylı vəkil bürosunun vəkili Vəli Nağdəliyev uzun sürən xəstəlikdən sonra 65 yaşında vəfat edib. Qeyd edək ki, Vəli Nağdəliyev 1954-cü ildə anadan olub. O, 24 ildir vəkili fəaliyyəti ilə məşğul olub. Allah rəhmət eləsin.